Salam, hər vaxtınız xeyir olsun. Mən Pərviz Qasımov. Iı, bu günləri sizlərlə nazəndə sevgilin mahnısını ifa edib çalışacağam ki, öz bildiyim tərzdə, ifa tərzində sizlərlə bölüşəm ki, mahnunu öyrənmək istəyən, tətilik çəkənlər üçün az da olsa köməyim dəyə bilsin. Deməli mən əvvəlcə mahnını ıı, sağ sol əllə başdan ifa eləyirəm. Sonra sol əl sağa tək-tək addımlı bacardığım qədər aydın şəkildə inşallah ki, videoda baxıb görərsiz. Demək, ə e, Lia çöçündən salırıq. Bildiyiniz kimi ifa elədiyimiz e, musiqilərin yəni ki, hər birisi e, Azərbaycan muğamlar üzərində köklənmişdir. Əvvəla düzdür, biz muğamlar şəklində ətrafı anlayışımız, bilimiz olmalıdır ki, hansı musiqi, hansı muğam üzərindədir. Biz artıq onu qulağa asanda, dinləyəndə biz onu seçə bilərik. İnşallah, onları da gələm videolarda bacardığım qədər ətraflı şəkildə danışıb deməyə çalışaram. Başlayaq. <Sessizlik> Demək, ə, biz mən indi hazırda mahnunun nəqaratını, yəni ifa etdim sadə şəkildə. Ə, biz istəsək bunu daha da genişləndirə bilərik. Məsələn, olaraq belə. var təbii ki ə, hər birisə zamanla olur. İndi keçək sağələ addənin. Mən izahlı şəkildə inşallah ki bunu danışaram. Bir də ifa edirəm, lap asta formada. İndi son anla bir yerde ifa edirəm, asta formada. akort, la, re, fa olur. sözleri olan hissiye çetirir. Bak, bu akordla bu akord yəni hökməndir. Bunu e, burada bildirmək lazımdır ki, yəni keçid hissədir. sağlığını tək-tək sözlərin istəyinçə alınım isə keçid. İndi buranı bir yerdə salırıq.